Don Marleone filminin çəkiliş anında yaşanan hadisələr. Geriyə baxanda verilişinin kadr arxasında baş verənlər. Günay Firudin qızından səmimi açıqlamalar. Əgər güclü olmayacaqsansa, mütləq oyundan çıxacaqsan. ATV-nin dublyaj redaksiyasında yaşanan maraqlı anlar. Aktrisa Hüsniyyə Mürvətovadan bu ulduzlu xəstəliyi baş alıb gedir. Diqqət çəkən və açıq etiraflar. Biraz populyar olurlar, elə bilirlər ki, bundan yoxdur. 30 aprel, saat 13:40-da ATV Kulistə.